Güclü yağışdan sonra Goranboya sel gəlib. Bugün rayonun Veysli, Rəhimli, Qazanbulaq, Borsunlu, Qazaxlar, Goranlı, Qazansılı kəndlərində və Kürəksay qəsəbəsində sel suları bir sıra ciddi fəsadlar törədib. Əkin sahələrinə və avtomobil yollarına ziyan dəyib. Gördüyünüz kimi yol tamamilə dağlardan gələn sel sularının altında qalıb. Qeyd edim ki, bu əraziyə tez-tez sel gəlir və selin gəlməsi nəticəsində söz gedən kəndlərə gediş-gəlişdə daimi çətinliklər yaranır. Operatordan xahiş edəcəm yolu tamamilə göstərsin. Gördüyünüz kimi yol demək olar ki, tamamilə sel sularının altında qalıb. Küləklə müşahidə olunan leysan xarakterli yağışdan sonra gələn sel Qazanbulaq və Gürzallar kəndini birləşdirən alternativ körpünü uçurub. Həmçinin Qazanbulaq kənd qəbirstanlığını sel suları basıb. Bundan başqa rayonun Veysli kəndində iki avtomobilin çaya düşməsi zamanı nəqliyyat vasitələrinə ziyan dəyib. Kəndin əsas magistral yolu suyun altında qalıb. Goranboy-Borsunlu avtomobil yolunu su basması nəticəsində avtomobillərin hərəkətində çətinliklər yaranıb. Sürücülər bu səbəbdən alternativ yollardan istifadə ediblər. Yağışlı hava şəraiti səbəbindən kəndlərə elektrik enerjisinin verilməsi dayanıb. Bu yoldakı bax burdan turba yəni kanal çəkəyərlər, nə eləyəcəklər bilmirəm. Bax burada yolda daralıbdır, fikir versinizmi? Selin yəni hamısı yola tərəf yaxınlaşır. Ondan sonra bura bax turba salınasıdır. Neçə illərdir bura turba salınasıdır. Hələ gətirib bura turba salan yoxdur. Sel çox güclü gəlir. Çox, hələ indi yenifdir. Bəyəkləri heç maşının kapotunun üstünə vururdu sel. Ümumiyyətlə, bu sel daşqınları burada tez-tez mi olur? Tez-tez, hər il bax bu cürdür. Yaz payız, yaz payız. Bir əncam qıran yoxdur buna. Goranboy rayon icra hakimiyyətinin nümayəndələri və Fövqəladə Hallar Komissiyasının əməkdaşları selin ziyan vurduğu kəndlərə baş çəkib. Yaranmış fəsadların aradan qaldırılması üçün kəndlərə ağır texnikalar və canlı qüvvə cəlb olunub. Yağan yağışlar nəticəsində dağlardan və dərələrdən gələn sel suları rayonun Rəhimli, Veysli, Yeni Qəsəbə, Qazanbulaq, Borsunlu və Qazansı kəndlərində vətəndaşlara məxsus fərdi yaşayış evlərinin həyətlərinə və zirzəmisinə, əkin sahələrinə, avtomobil yollarına qismən ziyan vurmuş, avtomobillərin hərəkətində məhdudiyyətlər yaranmışdır. Eyni zamanda güclü külək nəticəsində ağacların qırılması zamanı elektrik dirəklərinə ziyan dəymiş və rayonun elektrik enerjisinin verilməsində qismən fasilələr yaranmışdır. Rayon Fövqəladə Hallar Komissiyası hadisə baş verəndən əraziyə izam olunmuş və gördüyünüz kimi hazırda ərazidə işlər aparılır və elektrik enerjisinin bərpa olunması istiqamətində işlər görülmüşdür. Eyni zamanda aidiyyəti qurumlarla birlikdə ağır texnika cəlb edilərək sel sularının yaşayış evlərinə dolmasının qarşısının alınmasında işlər aparılmış və tamamlama işləri görülür. İnsan tələfatı və itki yoxdur. Hazırda ikinci hesablamalar aparılması istiqamətində işlər görülür. Qeyd edək ki, hazırda qərb bölgəsinin əhatə etdiyi rayonlarda yağışlı hava şəraiti hökm sürür. Fuad Nazimoğlu, Elşad Səfər, APA TV, Goranboy.